Herkese uzun müddetten sonra salam dostlar. Bu gün yine sizinle birlikte taksi vloguyla qayıtdım YouTube'a. Bu günün statistikalarına bakarak belki yine devam edelim. Gördüğünüz gibi bu defa farklı maşınlanam, Granta'yla. Bu maşın hardan çıktı diye soruşacağız. Axırıncı videolarımda yəqin yadınızdadırsa ben özümə Grant almışdım boz rəngli. O maşınla uzun müddət işlədim. O maşın biraz məni çox incitdi, xarab oldu. Elə nə qazandım, qoydum onun üstünə. O Grant'ı rədd elədim, getdi. İndi bu maşını götürmüşəm arendaya. Hələlik bu maşınla işləyəcəyəm. Ondan sonra indi imkan olanda da özümə yenə yəqin ki Grant'a götürərəm. İndi maşını qoymuşam qızmaya, maşın qızsın. Gedək zapravkaya. Oradan da çıxay işə. Bak gördüğünüz gibi bugün çok da soyuqdur. Minus 12'dir. Tak 24 litre 8. İndi gedəcəm zapravkaya. Bunu ponlu bak edəcəyəm. Sonra şötükü sıfırlayacağım. Bunu da orada sıfırlayarıq. Görərək neçə kilometr sürürük. Nə qədər benzin gedəcək. Nə qədər komissiya çıxacaq. Bəli dostlar, gəldim zapravkaya. 25 litre benzin gedib. İndi bir dənə maşını saxlayaq. 25 litre. Üçüncü kalan A92 30 yok. Ona 25 litre eləyirik. Хорошо. Подтвердить. Gidiyorum Otobanka. Bankdan cevap gözləyir. Oplata US5-nə maşına benzini vurmaq olar. Bu Yandex'in en büyük xüsusiyyəti də budur ki, dayı ora-bura gelip gelmeye ehtiyac yoxdur. Ben bunu bir tane 0.5 atanmadım. Buz bağlayıb. Bunu her gün açana qədər dayı var ha. 92 yani boya. Bu avtomatik indi burada gedəcək. Dayı şey eləməyə ehtiyac yoxdur. Adını sizləyin. Onu gözləməyə ehtiyac yoxdur. Benzinin litri də axırıncı videolarımda bilmirəm neçə idi. İndi 65-71 olub. Buradan da çıxacağım, gedəcəyəm Moykaya. Maşına heç bilmirəm. Məncə ehtiyac yoxdur. Maşın çox da çirkindir, təmiz. Bir dənə su vurub oradan çıxacağam yola. Tak, bəli dostlar. Deməli bunu sıfırlayırıq. 25 litri. Eğer sıfırlaya bilsem. Ya Allah. Da sıfırdan bu sıfırranda probegi de buradan sıfırladık. İkisi de düştü nola. İndi bir tane kurtkamı çıxartıp başlayıram işe. Ya Allah, bismillah diye. Bəli dostlar, elə yolda gedə-gedə biraz sizlə danışım. Uzun müddətdir kanala video ata bilmirəm. Hem maddi hem mənəvi olarak biraz çöküşdəydim. Ona göre belə deyim, YouTube'a video atmaya qəti surətdə həvəsim qalmamışdı. İndi bu videonu yükləyəcəyəm. Yəqin ki sabah bu video kanalda olar. Siz də bacardığınız qədər mənə dəstək olub, kanala abunə olub, videoyu bəyənib, yorum yazsaz, mən üçün də çox gözəl motivasiya olar. Mən də YouTube'a qayıtmaq istəyirəm. Prosta sadəcə olaraq mənə motivasiya lazımdır. O motivasiyanı ki tuttum, bir dənə ipin uzun qoydum, ardı ucu gələcək. Onu da deyim, saat hazırda 10:59, bugün axşam sağı saat 7'ye qədər işləyəcəyim. Bugün biraz geç çıxdım, normalda səhər 9'da çıxırdım. Prosta yorğun ödüm deyə yatıb qalmışam. Saat 11 idi çıxdım. İndi siz də kanala abunə olaraq, videoya yorum ataraq mənə dəstək olsa çox şad olarım. Bəli dostlar, ilk sifarişim geldi. 900 metr Komsomolskaya 7A5 reytinginə. Hazırda mən iki tərəfdəyim deyə fırlanıb gedəcəyim ora. 1.2 kilometre görsədir. Gedirəm ilk sifarişi götürməyə. Dostlar, birinci sifarişim 4 dəqiqə 43 saniyə 188 rubl. İndi buradan da o komissiya çıxacaq. Yolda olanda elə ikinci sifarişim də gəldi. 935 metrdir buradan. Şimdi gedirəm onu götürməyə. Bu komissiya nə qədər çıxacaq? Onu da bilmirəm. Təxmini bir
25 rubl zat yəqin ki çıxar. Görüm çıxıbsa elə. 161 rubl qaldı. Deməli nə qədər çıxdı? 27 rubl çıxdı. 188 rubldan. Burada belə bir şey də var ki, 20 dənə zakaz eləsəm 1400 rubl hədiyyə verəcək. O çox süper bir şeydir. İndi görək bu oyunu sübut eləyə bilirik 20 dənə zayıfqa eləməyə ya yox. İkinci sifarişimi də tamamladım. Bu qardaş yatırdım. Bu gün 2 müştərimin ikisi də mənim tanışım çıxdı. Bu sifarişdən də 187 rubl neçə dəqiqə idi onu görmədim. İndi gedirəm sentrdə qalacağam, gözləyəcəyəm növbəti sifariş. Dostlar, növbəti sifarişim Lelna 2 800 metr 3-cü sifariş. İndi gedirəm onu götürməyə. Kamera hazırdır deyə az qala 3-cü sifarişimdə gedirdi rasxoda. İndi gedirəm onu götürməyə. Bəli dostlar, növbəti sifariş 4 dəqiqə 159 rubl. Bundan da komissiyanı çıxanda 140 rubl zad qalacaq. Onun gün sonunda hamısının komissiyanı zadı çıxanda özü görsədəcək bizə. Biz bir dənə benzinə hesablayacaq nə qədərdir fisyo. 3-cü sifarişimi də tamamladım. İndi yenə qayıdıram sentra, ploşada. Suyu axşam maşında saxlamışam. Su donub. İndi atmışam orada peskanın üstünə ki biraz buz atılsın, içmək olsun onu. Bəli olsun, növbəti sifariş götürəmirəm. Kirov 19 2-ci korpus 1.3 kilometr 4-cü sifarişimizdir. Saat 11:44. Təxmini 1 saat. Mən 1 saata qəşəng sifariş eləmişəm. Normalda bu qədər olmur 1 saata. Yaxşı sifariş eləmişəm. İndi gedirəm bu sifarişi götürməyə. Benzindəki hələ gedib 1.3 litr 11.1 kilometr yol sürmüşəm. Bəli dostlar, növbəti sifarişimiz 2.9 kilometr götürəcəyəm. Onsuz iş yoxdur, amma buraxsaydım da zərəri yox idi. 6.47 saniyə 204 rubl. Gedirəm növbəti sifarişi götürməyə. Əgər atmenit eləməsələr. Buradan nə qədər görsədir? 2.8 kilometr görsədir. Normalda 2.5-dən səhv eləmirəmsə çox olanda atmenit eləyəndə zərəri yoxdur. Eləmirlər, adını səndinə prioritetdən çıxmalılar, amma belə də ki onsuz bekarçılıqdır, şəhərdə çox zayıfqa olmur deyə gedirəm onu da götürüm. İndi hal-hazırda neçə dənə? 3-4 dənə sifariş bitirmişəm, gedirəm 5-ciyə, qalır 15 dənə sifariş. 15 dənə də sifarişi bitirsəm 1400 rubl bonusumu götürüb günü bitirəcəyim. Bəli dostlar, 2 dəqiqə 47 saniyə 166 rubl bunu gətirdim. Bura gəlməyimə dəydi ya yox onu bilmirəm. Qaraq, ona da biləm propisit veririk. Puldakı kartla yox, perevod elədi kartıma. Kartdan karta atdı. 166 rubl. Təxmini bir yəqin ki bir 10 dəqiqə vaxtım getdi bu sifarişə. Telefonla danışırdım deyə çəkənmədim. Növbəti sifariş Qurzavoy 1.7 kilometr yolumuzdur. İndi gedirəm ora. Bir də bir şey deyim sizə. Bu videonun istatistikalarına geri dönüşünə baxacağım. Məsəl üçün nümunə olaraq görsəm ki bu videoda qəşəng istatistika gəldi. İstatistikada nəyə deyirəm? Yorum, bəyənmə. Görsəm ki qəşəng gəldi. Ondan sonra avtomatik bir dənə bura üçün kamera alacağım. O kameranın qiyməti biraz bahadır deyə boş-boşuna almaq istəmirəm. Təxmini 150 manat onun qiyməti var. Əgər görsəm ki siz də videoların davamını istəyirsiniz, indi o kamerada məni çəkəcək əlimdə telefonla. Yorumlara bildirin. Mən də o kameradan alım qoyum. Bundan sonra müştərilərlə danışıq. Zaten müştərilərin sifətini göstərməyəcəyəm. Amma yəni maraqlı bir şeylər olsa maşının salonunda da onları çəkim sizinlə paylaşım. Olmadı. Müştəri zakazı atkaz elədi. Allah özü bilsin ondan. Bura qədər gəlmişdim hoş. Dostlar, gəlmişdim yenə sentra bir sifariş daha gəldi. Lelnini danışmayı yaddan çıxartdım. Lelna 12. Orada şinomontaj yeri olmalıdır. Təkər düzəldən yer. İndi gedirəm ora 1.7 kilometr görsədir. Oca bizdə də 6 ay polis gəlir. 6 ay gecə, 6 ay gündüzü olur deyək. Bunu belə tutdum. İndi onu bundan sonra havalar başlayır açılmağa. Bundan sonra yəqin ki bir aydan sonra ancaq gündüz olacaq. Hava qaralmayacaq.
dostlar. Xanımı da gətirib burada düzəltdik. 6 dəqiqə 48 saniyə 196 rubl. Bunu da bitirdik. Gözləyək növbəti sifarişimizi, 7-ci sifarişimizi. 20 olmağına nə qədər qaldı bizdə? 14 dənə sifariş. İnşallah bu ilə onu tez qutarıb çıxıb gedəcəm evə. Bayaqki yerdən bir sifariş Komsomolskaya SMA 1.5 kilometr. Orada pensionerli fondda pensiya alınan yer. İndi gedirəm ora. 3 dəqiqə 30 saniyə vaxt verib. Yəqin ki mən əgər svetofor yaşıl olsa çatdıracağım, yaşıl olmasa biraz gecikəcəyəm. Ondakı zərəri yoxdur. Hə dostlar, növbəti sifarişimdə 177 rubl dəqiqəyə baxmaq. Yeni yadımdan çıxdı. Bunu da bitirdik. İndi yenə qayıdıram sentra, mərkəzə. Orada qalıb gözləyəcəyəm sifarişi. Suyun da buzu açıldı. Bu il qış burada çox isti keçdi. İndi görüm neçə dərəcədir. Tak. Minus 15'dir. Yəni istidir də. Keçən il bu vaxtlar minus 30, minus 35 idi. Bu il nədənsə qış yaxşı keçdi. İsti keçdi. Saat 12:43 sistemdən çıxıram liniyadan. Gedirəm mağazinə dəyib, evə gedib, nahar yeyib, sonra təzədən çıxmağa. İndi nahar, abed hansına düşürsə, yəqin ki bir saat azada təzədən çıxacam liniyaya. Bəli dostlar, saat ışığı niyə yandı bunun? 13:33 çıxırıq işə. Abedi qutardım. İndi təzədən başlayıram işləməyə. Yəqin ki bir 4 saat 5 saatda 20 dənə zayıfqan qutarana qədər işləyəcəyim. Dostlar, ilk sifarişi ilə evdən çıxan kimi götürdüm. Srayterliyə 8 1.4 yazıb. İndi buradan razvorot eləmək olmaz deyə. Təxmini bir 2 kilometr azada gəlib çıxacaq. Bu gün çox gözəl havadır var. Nəsrəngən pozitiv, hava qəşəng. Bu gün bizim günümüzdür. Bir dənə burada adam vurmayıb. Hə. İndi gedirəm 8-ci sifarişimi götürməyə. Şu Manskorsky'ndə neçə vaxtda görmürdünüz, sizə də görsədim. Belə bir yerlərdə ilk dəfə izləyənləri varsa deyəcəklər bu dəli öz-özünə nə danışır, kimlə danışır. Amma ki bizim şəhərdə belə bir şəhərdir. İndiyə kimi 3.6 benzinim gedib. Hələ ki 4 litr olmayıb, 7 dənə zakaz eləmişəm. Heç nə yox, bir dənə Murmanskı zakazı tuta bilsəm, çiçək kimi olacaq. Gedib gələrdim. Gedirəm müştərini götürməyə. Bu sifariş oldu 6 dəqiqə. Qarabalağını gətirdik. 204 rubl. 210 verdi. Dedi ızlat lazımdır. Dedim Allah razı olsun. Növbəti sifarişimiz Kotovskaya 6 7-ci podiyes. Elə onu da ard-arda verdi deyə Qarabalağın yanında istəmədim video çəkim. Ona görə indi gedirik növbəti sifarişi götürməyə. Bəli dostlar, növbəti sifarişi bitirdim. Normalda var. Buna bir ulduz qoyardım. 7 dəqiqə çəkdi. 2 dənə adresdir. İkisini də düzgün verməyib. Yolda olanda bir dənə də sifariş verdi. O sifariş başa düşmədim harada. 1.8 kilometr Murmanskaya oblast, qabağımdan da qaya keçdi. Metallurkov. Yazmayıb hansı bina, hansı küçə. Düz kimi qayda orada da gedir. Heç bir şey yazmayıb. Prosta Metallurkov. İndi gedirəm onu götürməyə. Müştəri adresi səhv verib, zənglə vururam, zəngi yazılmır. Atmeni telləm geçsin, minus 7 bala olacaq. Cəhənnəmə görə başıma sədəqə. 2 saat qalıb onu özdə elə yerə qoyub, yolda Astanovkada. Astanovkada maşın saxlasam, avtomatik olaraq indi bir dənə polis gəlsə mənə iştiraf olacaq. Lazımdır mənə. İndi qalsın, gözləsin taksini. Dostlar, növbəti sifariş 1.9 kilometr Maraşkova 5. İndi gedirəm ora. Sifarişi götürməyə. Uzun müddətdən sonra birinci dəfədə günək çıxıb yolu da görmürəm, açıqı götürməmişəm. Savadan gələ baxam, əgər belə olacaqsa havalar gərək ucu açıqını götürəm evdən. Günəş adamın gözünə vuranda bir şey görmürəm. Bu videonu çəkirəm, bilmirəm paylaşacağım, paylaşmayacağım, amma çəkirəm. İndi editləyəndə baxacam, xoşuma gəlsə paylaşacağam. Siz də fikirlərinizi bildirərsiniz, əgər paylaşsın. Bəli dostlar, gətirdim, düşürtdüm.
7 dəqiqə sifariş çəkdi, 204 rubl. İndi yolda olanda bir sifariş verdi, onu atmenit elədim, ikinci sifarişi götürdüm. İndi gedirəm diğer sifarişe, o sifarişdə 1.8 kilometrdə. Rusiyada yaşayanlardan çox xahiş edirəm, bir hamı yorumlara bir dənə yazsın. Görüm kim hansı şəhərdə var bizimkilərdən. O bir iki tane aklımda plan var, onları eləmək istəyirəm. Görüm uygun adamlar olsa, onlarla bir iki tane işler var, onları görərdik. Ay, yenə elə bildim polisdir ya. Özümün polislər qalıblar şəhərin centrində. Ona görə bu gün bilmirəm reyddir, nədir? İndi əlimdə telefonla görsələr çox da xoş şeylər olmaz. Ona görə bu gün şəhər çox gözümə gözəl dəyər ya da mənim nasırənyəm yaxşıdır. Bəli dostlar, növbəti sifarişimiz 3 dəqiqə. Aha, Tretyi Noqarni 2. Bunu götürəcəyəm bu yaxında 168 rubl. Gərək bir dəfədə indi müştərini düşürdəndən sonra düşəm, bu pəncərəni qaldıram. Bu pəncərə öz-özünə düşür aşağı. Burada gördüyünüz kağızlardan, plastiklərdən də başa düşmək olur. Maşının yəsi ilə danışmışam. Ayın 3-ü bu ilə 28-də. Ayın 3-ü aparacağım. Bu pəncərə düşür. Arxa pəncərə düşür. Bu pəncərə açılmış. Onu düzəltdirməliyəm. Bir də maşının şurus bilmirəm bizim dildə nədir, Azərbaycan dilində nədir. O dəyişilməlidir. Arxalar akvaryumdur. Arxaya plyonka vurulmalıdır. Bir də fara dəyişilməlidir. Obşun, mənim maşınımın dalini biri sola vurur, biri sağa vurur. Mən ortanı görmürəm. Amma sol sağ görsənir. Ona görə fara yox, lampiskalar dəyişəcək. Ağ led lampiska qoyacaq və zakaz da atmenit oldu mən danışana qədər. Neyse, qayıdaq başqa sifarişi gözləyək. Dostlar, növbəti sifariş gəldi. 700 metr təxmini. Prosto bu sifariş biraz qəribə gəldi. Bilmirəm, Yandex'e güncəlləmə gəldi, yoxsa müştəri başqa cürüdür. Heç bir şey başa düşmədim. İndi gedirəm bu müştərini götürməyə. Yaxın məsafədir. 620 metr qaldı, elə böyürdü. Bəli dostlar, 6 dəqiqə növbəti sifarişimiz görək 178 rublda bu. 12 dənə sifariş eləmişik. Qalıb 8 dənə sifariş. Saatdakı ən yaxşı buradan göstərməkdir. 14:53. Təxmini ucu saat 3-dür. Qalıb 8 dənə sifarişimiz. Dostlar, növbəti sifarişimiz gəldi. Metallurqov 19. Gəldiyimiz yolu qayıdarıq dala. 1.4 kilometr yol görsədir. Bu bizim olur 13-cü sifarişimiz, səhv eləmirəmsə. Dayı, çıx da, bax, Pavarottniki də yandırmışam. Dayı, neyniyim? Düşüm əllə görsədəyim. Hə, indi gedirəm o sifarişi götürməyə. Dostlar, növbəti sifarişimiz 2 dəqiqə yarım 166 rubl. Bunlar komissiyasız məbləğlərdir. Komisiyanı çıxanda indi oradan biraz azalır, zadniyə keçmir. Hələ ki işləmişik 1925 rubl, indi bu 166 rubl də əlbəttə gələcək onun üstünə. Burada şəhərimizin sentralni mağazini, bizim molumuz, belə deyək. Hə, indi o da gələcək, olacaq yəqin ki bir bunu vurmasam 2000 nə qədər. Gedirəm növbəti sifarişi gözləməyə. Bəli dostlar, 14-cü sifarişimi də gətirdim, onu çəkə bilmədim. 190 rublda bu sifariş elədi. Yenə dəqiqəsinə baxmaq yadımdan çıxdı. Telefondan danışırdım. Sifarişi götürəndə çəkənmədim. İndi gətirdim müştərinə, düşürdüm Leningradskada, qayıdıram Ploşada. Görüm yolda zakaz verməsə, gedib qalacam yəni Ploşadda, o Mansikorskinin centrində, orada. Ondan sonra oradan sifarişləri götürüb davam eləyəcəm. Dostlar, növbəti sifarişimi də 5 dəqiqə ərzində tamamladım. 189 rubl. Böyle de hal-hazırda liniyadan çıxmışam. Ümumi 15 dənə sifariş eləmişəm. Qalıb 5 dənə sifariş. Hal-hazırda bir özümün yarım saatlıq işi var. Gedirəm o işi həll eləyib təzədən çıxacam liniyaya. Bəli dostlar, növbəti müştərini də üzrü sayın gətirdim, düşürdüm. 9 dəqiqə sifariş oldu. 209 rubl bu sifarişdən
götürdük. 14 dirəmi qaldı, 4 dənə zayavka. Dostlar, növbəti sifarişi də bitirdim. 17-ci sifarişi 194 rubl. İndi burada artmayıb, amma birazdan artacaq. Qaldı 3 ədəd sifarişimiz. Dostlar, 18-ci sifarişimi də gətirdim. 3 dəqiqə 242 rubl. Qaldı 2 ədəd sifarişim. Dostlar, 19-cu sifarişimizi də yekunlaşdıra bilmirəm. Yekunlaşdırdı 177 rubl da bu. Qaldı son bir ədəd. Əslində istəsəm bugün 30 dənə, 35 dənə də sifariş eləyə bilərəm. Yəqin ki. Prosta istəmirəm videonu çox uzun tutam ki, sizə də sıxıcı olmasın. Mən özüm də yorulmayım. İndi baxarıq. Bugün əgər video siz kommentlərdə zəhmət olmasa yazarsınız. Sizin sıxıcı olmadısa bugünkü video, bundan sonraki videolarda uzun eləyərəm. Bir də ayın 3-ü də ki, yəqin ki, günlük vlog gələcək. Çünki dostumla gedəcəyik başqa şəhərə. Fürsət ayət kim keçmir. Əlimdə telefon var, qoxdu elə bildə neysə çəkirəm. Əgər dostumla getməliyik başqa şəhərə, ola bilsin ki, orada günlük vlogda çəkim. Və 20-ci sifarişimdə 182 rubl bitirdik. Ümumi indi işlədiyim summanı baxım. Dəqiq deyim sizə. Onu yaxınlaşdırım. O bir dənə oraya yüklənsin. Hələ onun yüklənməyə biraz çəkəcək. O yüklənənə qədər deməli mən deyim 10.6 benzin getdi, 100 kilometr yol. 10.6 başda deyək 11 litr, 600 rubl hesablayaq. Dəvərdə xırda kuruşa girməyək. 600 rubl, 1400 rubl. Orada bonus olacaq. Görək, bu da ki 3200 deyək, o da 1400, 4600 rubl. Bugün pul işlədim. Yəni bugün neçə saat işlədim? Prosta bugün az işlədim də. Bugün saat 17-13'dür, saat 12 işləyirdi, çıxmışdım. 1 saat getdim, abed elədim. Ondan sonra yenə yarım saatlıq çıxdım. Ona görə bugün 4600 işlədim. Oradan 600 rubl benzin deyək, 4000 qalır. Oradan da 1700 maşının arendasının puludur. 2300 rubl bugün pul işlədim. 2300 rubl da bizim pulla 46 manat pul eləyir. Video bugünlük bu qədər. Əgər xoşunuza gəldisə, videoya like atıb dəstək olaraq, kanala abunə olaraq dəstək olsanız çox-çox sevinərəm. Gələn videolarda görüşmək üzərə, hələlik.